Perşembe pazar Gaziantep'te efire kaydır komedi kana. Gülmeli mezeli sahneleriyle size gülüş verir komedi kana. Yepyeni sahneler. Edirik her şeyin en güzelini. Sizlere gülüşüp eşleri biz. Sizin karşınızda komedi kana. Edirik'e kayıtır komedi kana. Baş sponsorumuz Abşeron Ticaret Mərkəzidir. Əgər evinizə nəsə lazımsa, qəti özünüzü yormayın. Abşeron Ticaret Mərkəzinə gəlin. Tekstildən tikinti materiallarına, ofis mebellərindən, ev və bağ mebellərinə, xırdabatdan elektronikaya qədər sizə lazım olacaq hər şeyi inanılmaz qiymətlərə burada əldə edə biləcəksiniz. Abşeron Ticaret Mərkəzi eviniz üçün hər şey. Ünvan, Lökbətan dairəsinin yanı. Minibos uşaq bezləri qoruyucu, super elastik və hipoallergik xüsusiyyətləri ilə körpənizə gün boyu rahatlıq verəcək. Yumuşaqlığı ilə körpənizin həssas dərisini qoruyacaq. Sızdırmayan güvənliyi ilə gecə saatlarında da körpənizin fasiləsiz yuxu almasına yardımcı olacaq. 050 353 5111 nömrəsinə sifariş verdiyiniz zaman məhsul qapınıza dək tam olaraq ödənişsiz çatdırılma edəcək. Xüsusi sponsorumuz Bizondur. Bizon 2015-ci ildən istehsalata buraxılıb və qısa müddətdə inkişaf yolu keçib və bugünkü gün sevilən içkidir. Bizon yüksək ixtisaslı mütəxəssislər tərəfindən hazırlanır. Bizonun əsas məqsədi sizin sevimli içkinizə çevrilməkdir. Bizon için ki, ləzzəti dadasınız, həm də keyfiyyəti hiss edəsiniz. Sponsorumuz xanımlarımızın evdə ən yaxın dostu olan Quix əşyalarıdır. Quix əşyalarını ölkəmizin bütün bölgələrində elektron məhsullar satılan mağazalarından, həmçinin ofisayt mağazalar şəbəkəsində əldə edə bilərsiniz. Quix-in şirə çəkəni, ət çəkəni, kofi üydən aparatı, mikseri, feni, tost soranı, blender və elektrik peçi ailə qurmağa hazırlaşan xanımlar üçün əvəzsiz cehizdir. Quix əşyaları, evimin əşyaları. Uzun zamandır tum bazarında özünə məxsus keyfiyyəti və ləzzəti ilə seçilən Çiko günə baxan tumları və çərəzləri daha yeni bir məhsulu sizlərə təqdim edib. Sarı qablaşdırmalı qara ildırım tumları. Dostlar, bu tum görünüşünə və növünə görə ən əsas da irliyinə, dadına görə çox fərqlidir. Kərim tum marketlərində var, tövsiyə edirik sizlərə. Slavyanka suları komediyaxana komandası olaraq bizim gümrahlıq mənbəyimizdir. Slavyanka suları həm rahat içilir, həm də faydalıdır. Ölkəmizin hər bir küçəsində, eləcə Bakı və Sumqayıt ərazisində evlərə çatdırılır. Slavyanka dağlardan birbaşa evinizə gələn təbii minerallı sudur. Sponsorumuz şassi avto ehtiyat hissələri mağazalarıdır. Almanya, Yaponiya, Koreya və Amerikan avto ehtiyat hissələrinin satışını həyata keçirən şassi mağazalar şəbəkəsi Avropanın tanınmış brendlərindən sayılan Denkerman, JP Group, Ashika brendlərinin askı sistem və əyləc sistemlərini, BBR Alman brendinin yağlarını, BSC Türk brendinin akkumulyatorlarını və yağlarını, Tatko Türk brendinin təkərlərini təqdim edir. Həmçinin öz məhsullarına rəsmi zəmanət verir və eləcə də kreditlə də əldə eləyə bilərsiniz. Şassi, illərin təcrübəsi. Əlaqə, Ulduz 0440. Axşamınız xeyir olsun. Saatda 22:00 göstərir. Bu deməkdir ki, həftə sonlarının dəyişilməz əyləncəsi. Komediyaxana başladı dostlar. Və təbii ki, axşamınız xeyir olsun. Bizi canlı-canlı izləməyə gələn xanımlar və cənablar, özünüzə bir alqışlayın. Hoş gəlmisiniz. Rahat əyləşin. Biri-birindən gülməli və maraqlı səhnəcədən sizin görüşünüzə gəlmişik. Heç belə deyə, vaxtınızı almadan istəyirəm ilk səhnəci isə təqdim edeyim. Bax, artıq bizim dekordan da məlumdur, yiyib içmək stoldur. Ümumiyyətlə, bu yiyib içmək məclislərinin özünə məxsus hadisələri, gülməli hadisələr olur. Razısınız da. Əsasən də bizim dəyərli kişilərə belə deyək də, yaxındır bu səhnəcik. Kişilər yiyib içəndən sonra, belə içəndən sonra o ki, bu azalır ha içki. İçki azalırsa kişilərdə də görmə qabiliyyəti azalır. Yəni, 1-2 görürsən, sonra 3 görürsən, sonra 4 görürsən. Eşitmə azalır. Azala-azala gedir. Amma ən əsası azalan bilirsiniz nədir? Bilirsiniz nədir? Nədir? Cib, pul, ha. O hesaba getdiniz siz. Amma hesabda problem yoxdur. Bugün qonaqlıqdır. Ən çox azalan bir-birinə olan hörmətdir. Bayaqdan bir-birinə sağlıq deyən kişilər, indi bir-birinə elə sözlər deyirlər, elə sözlər deyirlər. Qardaş qardaşa, dayı oğlu dayı oğluya.
Çox uzatmıram. Zəhərə dönsün belə yeyib içməyə deyirik. Qarşılayın. Hadisəmiz hardadır? Dostlarla görüşdə. Alqışlarınızla biz başladıq. Gördük hər birinizi. Bugün Şafalaq restoranında mən Gülşən Köhnə Günəşli hər birinizi salamlayıram. Gözəl muskularla sizin könünüzə oxşayacağam. Və gözəl muskularla da mən səbəbkarı və onun dostlarını bura dəvət eləmək istəyirəm. Həh, həh, getdi, şay, getdi. Oxuyurda nə deyəsən? Dolfə! Nə olur Gülşən xanım? Evin yəssəm sən? Adgünü mənim adgünü. Oxumağa gəlmişik da. Hə. Mikrofonu qoyub gedəcəm ha! Niyə Gülşən xanım? Mikrofonu qoyub gedəcəm ha! Belə şey mi olar? Bu saat mikrofonu qoyub gedəcəm. Mən burada sənət göstərirəm, şov göstərirəm, içimi töhürəm. Bizə baxırıq, bana soyaq. Mən oxuyuram, gələr arxanca. Mən oxuyuram, gələr arxanca. Nə olur? Yerin, yerin, yerin. Nə olur? Xanım, Gülşən xanım, həll edirəm mən. Yürüşün, sən yürüşün. Sən, mənim ad günümə, mənim ad günümdə nədən qarasını salırsın? Lazım, ha? Öyle deyirəm. Sən bunu bir dənə götür. Gedə buna zildolu çolpa yeş, nə deyirsən? Nə yey? Çolpa. Hə, niyə nəm çolpanı? Sən canı qadan al. Hə, var da, nə burada çolpa qadan, nə yəsiz? Düz qoşarı gedək. Hə, yaxşı, nə yaxşı. Ona deyilə mənim maşınım da var, ey. Gülşən xanım, narahatım, siz əyləşin. İndi olur da, hadisə. Əyləşmək istəmirəm. Təzə çıxmışam əməliyyatdan. Nə təsə yerləşdirin də özünüzü. Siz mənə görə narahat olmayın, dostlarınıza sahib çıxın. Yox. Mən burada sənət göstərirəm, şov göstərirəm. Elə biz en azı o şova yığışmışıq. May. Bir də, xaş edin, xaş edin. Sən canım, bir avrısı, ad gündür. Sən canı ad gündür. Sən canı ad gündür. May! Hadi, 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 hadi. Hadi, hadi, hadi. Yoxşu, nə yoxşu. May! Hacım, hacım, hacım. Eşidəm, hacım. Hacım, hacım. May, sən... Fırıl, hacım, hacım. Sən məni məclisə dəvət eləyəndə nə düzün? Nə? Nə düzün? Nə ki? Mənə nə düzün? Dün ki, ancaq kişi məclisi, düzün? Bəl, bəl, bəl. Elə düzün, ha? Bəl, bəl. Bə, nə oldu? Nə oldu? Nə oldu, ha? Bə, zənanxa ilə qasarmısan. Bə, bu kişidir bu. Kişidir o. Mənim adı üçün, mənim adı üçün. Nə oldu, nə problem, nə? Nə problem, dinə həll edək, hə? Mən içəri girirəm. Hə, ebi yox. O mənə salam vermir. Ebi yox. Ha? Vermi, vermi. Gələndə o verə. Vermi, vermi. Fikir vermi, nə fikir? Ha, nə salam vermir? Xaç, olmaz, olmaz. Mənə salam vermir. Mənə salam vermir. Paşa, paşa, paşa. Ne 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 Hacan.
Terbiyor. Ha diye iştirem dedin. Terbiyor söyleyeyim. Ha diye iştirem dedin. Terbiyor. Ha al hadi al. Al o. Kim daha? Benim de benim. Kim daha aşağı? Ha benim de lan. Telefonla sesin başladı. Ha haydi. Baş sen ağzın anı oğlum. Vay anı oğlum, vay anı oğlum. Ne olur ben dalaştı herhalde, hiç dedim. Yok. Sen arabadanıysan var. Yakşı, yakşı, yakşı. Sen o sen arabadanıysan var. Bu boyda arak sende bir lan. Yaşlı lan, senden interes lan. Geç içsene, ne de. Ben sana söz, ben sana dedim bu boyda arak bizi görmeyeceğiz. Sen dedim bu. Ha, adamdan tohtaya arak. Evin kişisi. Ha. Sa dedim alır. O gün sen arabadaysın. Öpürüm, öpürüm. Arabadaysın. Yok, ne derim ki? Al bu verdin orada. Ha, al verim. Al, al verim. Ne, şey yap. Hiç şimdi ol ya. Ne, sağ ol. Sağ ol. Şur. Sağ ol, sağ ol. Ne? Gel, gel, gel. Gel. Ha, yeğen için ne lazımdı? Ha, şu şakalımı onu söndür de, söndür. May! Aycan, Aycan. Bir. Bir an olan sözü. Kaytardın üstüme ha, o yana çekildin ha. Mayıs. Hac. Düz 6 saatli fırlanırı bir an şekil çektirmem. Çektir. Bir an şekil çektirmem. Çektir, çektir, çektir. Sen kurma o telefonu bana. Can. Can var. Çıktı ha. Bir an şekil çektireyim seni. Ver. Hep dağıttım bunu lan. Sen ne desin aksakal sen? Maaay! Ne var ha? Boks salında zadında sen ne var? Sen ne desin aksakal sen? Ne var? Ne desin aksakal sen? Ben sana... Ha, otur. Meryon! Ha, otur. Ne desin aksakal? Sen mi sen isme? Bir tane ver bizim şehrimiz. Ha bir tane şehrimiz. Ya kadın var burada asıl tanrı. Gel. Vermezsin. Vermez bir şey ya mı? Ver saçım bu saç. En adam dörsüz süz. Ver saçım bu saç. Ver saçım ne olur, ver saçım ne olur. Ha melleler bir şehir ama. Ver saçım da abi. Çekirdin lan, boşu durun lan. O çek, ver saçım, ver. Sen olsan armadağızsan sen. Ya ver saçım. Ya çay bırak, sana çay bırak. Sana çay bırak. Şey. Şey, Mayıs'la çekilmiş. Mayıs, sen yakşı kişisin, düz değil. Ora bak lan, ora bak. Sen özün bilsen de yakşı kişisin, düz değil. Bak, değersen de düz. Yok öyle, sen özün bilirsen. Ne, bak sana, yeter kişisin, yakşıdır ha da. Sen özün bilmirsen yakşı kişisin. Yok öyle, sen bilirsen hayır, bak. Yok da denen bilim, denen bilim. Sen bilmirsen sen, ben halden bilim seni. Sen. Bir de Mayıs'la, sen. Sen, sen çek, sen. Bak sen. Sen bırak. Ya sen, lan sen. Çekti de. Çekti de onu. Sen çek, o rahat, yakışı düştün. Sen. Bir daha bulsak, la bile. Sen remeni düz takmışsın, ha. Nece olmalı değil, öyle takmışsın. Hayır sen. Ha, yakışı da lan, mezar etsin, neyse. Adam sen, adam balasın. Ben ağırım şimdi. Ben bu köpeğimde ne görürüm sen, neyse. Çek. Şenlendirin lan, ben. Vay. Aran sen ya. Yakışı da, yakışı. Ha, benden başka her yeri çekti. Gelme. O meğe girendi ya, içeri. Salam verme. Yok, verdi. Sana mısın verdi? Verme. Opşu verdi de. Of, meğe baktı lan. Opşu verdi, sana mısın verdi? Salam vermez meğe. Ya, sana mısın verdi? Ben ya, o teremiz... Dur şakalım, dur şakalım. Dur şakalım, gir mağını yap. Hadi, yap sana. Ne oldu sen?
Qabaq o mənim marağımdır. Mikrofonu qoyacam, gedəcəm ha. Adı nədir? Mən burada orada sənət göstərirəm. Normalın bir şey yoxsun da. Mayıs. Ay Mayıs. Haş. Mayıs pardon. Aksakalsın. Haş. Ne olur da bak ne olur. Sen ev yersen buraya gel görüm. Buraya gel görüm. Ne olur düş aşağı. Bak ben ne ayırıram. Ne inirəm oxu. Sen de içirsen. Yok yok ben ayak. Bir tane ayak benim. De geldi. Ha, akşamız xeyir. Akşamız xeyir. Mayıs bir tane gülerle benim şekilimi çek. Gülşen Hanım. Gülşen Hanım. Bir tane bir. Gülşen köhne günler. Sizi hoş değiller. Gülşen Hanım. Burada yanında. Çok sevdiler. Çok hoş değilim. Terbiyesizliği elemeyin de ben burada sənət şov göstereyim. İçimi töhürəm. Ha, xahiş et, Diana. Bir dakika, dur. Ha. Ay kardeş, qabağımda dayandı. Orada yaxşı düşünmürəm. Böyle şey olan. Ne oldu? Gedəcəm ha, bak beynim sönəcək bu saat. Düşün hanım, işçilidir o zaman, fikir verin. Sönəcək məclisiniz bu saat. Yok, düşün hanım, işçilidir. Elə şey mi olan? Xahiş et, işçilidir. Cəsdələş. Maş, bana dur. Ay Mars. Hayır dur. Hayır. Hayır. Mars. Hayır. Senin başını. Hayır. Onun numarasını verdim. Ben de onun numarasını. Cazet. Mars kurban olun. Yok. Restoran rehberliği bileyim. Ben bilmiyorum. Başım. Mama. Bunun padrugası var. Yok. Niye sen? Ne sen bunu? Götür. Gedek oturak bir yerde çolpa yiyin. Çolpan. Çolpan yapar arvad uşağın yesin de. Biz de işte yemir. Çolpan. Bir daha Mayıs'la benim şey... Ben bir de gələt eləyirəm, adı günündə araq verərəm. Bir daha Mayıs'la. Mayıs, ben həmişə... Kimsə ki, şəkil, kimsə ki? Ara. Bas. Gəl, gəl. Mayıs, ben bana bakıram ki, sen yaxşı adamsın. Bir daha şəkil, çək. Ay, məlum. Eve gəlməyəcək. Mənim WhatsApp'ımdan atır. Eləmə. Kızlandı. Bir tane de hanımın şekerini aç, bezbekt elə bizi. Mənə niyə şəkil çəkdiniz sən? O çəkdi, mən səbəbkarım. Hamı gəldi çək. Mayıs. Hac. Burada nə qədər adam var, hamı mənim şotuma kişi olur. Elə içi sən qarışır. Sağ ol, çox sağ ol. Sən özün də kişi olsan yaxşı olardı. Ha? Hacı, can. Mənə. Hac. Hadi alma da gül şakalım. Gül şakalım. Mehman Uşamaqlı kardeşimize de teşekkür ederim. Mən burada sənət göstərirəm. Bu saat mikrofonu qoyub gedəcəm. Sönük bir məclisdə oturacaqsınız. Mayıs! Pardon. Yaxşı, sənə. Mayıs, gələ bax. Başını alırım. Havalar soyuyor. Hayır. Çolpalar göydən tökülür. Sən canı deyəndə. Aparın canı. Ver uşağına yesin o çolpanı. Gəl. Abi, ad günü yok. Mən nə qələt elədim bu ad günü elədim. Hadi. Ha? Telefon görsün. Bezdi deyim ben ha. Telefon görsün. Zariyatkam yok, ne zariyatkam? 20 defa yapmışam, telefon görsün. Hacı, al. Al. Kimdi? Hacı. Kimdi? Benim. Sen burada başkadır. Hacı. Sen yaşlı olan diyorsun. Niye bu işin? Ben sana incimişim. Niye? Var niye ben aklında söz vermişsen? Yok. Sen aslında sözü bana bilinçten vermelisin. Yok, sırayla ben mertsin aksaklarım. Sen incimişim senden, ben... Ya lazım diyor, dayından sonra mal yiyelim. Ya. Ben kime yapayım? Selam. Ay şimdi ha. Ne dersin abi? Ad gününü tebrik edeyim, değil mi? Sağ olsun. Ne dayı dayı? Ha, mikrofonu mikrofon. Ver misin? Gel abi mikrofonu. Gel. Sen yakışı olan gözünü. Gel, götür. Alo. Akşamız gel. Ben bundan izlemişim niye? Çünkü... Hala da bu. Bu iki de eşeğin arpasını bölmeyene birinci söz verdin. Ama sen var söz vermedin. Sen
yaxşı olandırırsan. Sağ ol. Bak sen yaxşı olandırırsan. Hayır sen iki eşeğin arpasını bölürsen. Ne lazım? Ne diyorsun ha? Ben sana diyorum sen yaxşı olandırırsan. Ben sözümü dedim. Ben diyorum. Ha sözde ne diyorsun? İki eşeğin arpasını. Ha fikir ver. Ben sana hürmetle hiç istemiyorum. Sen kimsin ki? He ben hiç istemiyorum. Ha kimsin ki? Ben hiç istemiyorum. Ha kimsin? Dur şakalım, dur, dur, dur. Başla, başla. Hey, hey, hey. Gel, gel. Ona görə haramdır da bu da. Məclisin əvvəlində bir-birinin can sağlığına vururdular. İndi çiftlər bir-birinin can sağlığına vururlar. Aa! Ağırdınız bir-birimizi. Ərşəndə pazar kəzər kövədə. Sponsorumuz Abşeron Ticaret Mərkəzidir. Ev üçün almağa nəsə ehtiyacı varsa, bunu hardan alacağınızı düşünərək özünüzü yormayın. Abşeron Ticaret Mərkəzi sizi belə qayğılardan azad edəcək. Tikinti materialları, mebel, aksesuarlar, elektronika, mətbəx avadanlıqları, santexnika məhsulları, keramika məhsulları burada rahatlıqla tapmaq mümkündür. Abşeron Ticaret Mərkəzi. Evin üçün hər şey. Ünvan, meyvəli bazarın yanı. Xüsusi sponsorumuz New Holland'dır. Dünyada kənd təsərrüfatının lider brendlərindən olan New Holland'ın müxtəlif təyinatlı traktorları və kombaynları mövcuddur. New Holland traktorlarının bir sıra universal modellərində mövcud olan Power Shuttle funksiyası sürətlər qutusunun eyni pilləsində, eyni sürətlə irəli-geri hərəkəti, GPS funksiyası isə dəqiq səhvini təmin edir. New Holland'ın bax təyinatlı modellərində T495F modelində mövcud olan ön və arxa gücötürücü vallar vasitəsilə traktorun həm ön, həm də arxa hissəsində agregat qoşmaq mümkündür. New Holland'ın ölkəmizdəki rəsmi tərəfdaşı Priol Leasing şirkətidir. Siz New Holland brendinin müxtəlif təyinatlı traktorlarını və kombaynlarını 40% dövlət subsidiyası, nəqd və ya leasinglə Priol Leasingin Azərbaycandakı 20-dən çox satış nöqtəsində əldə edə bilərsiniz. Qardaş, mən bəli. Bir dərdə düşmüşəm. Aha. Deməli, oğluma dedim ki, universitetə gir. Bəli. Bu da girir. Deyirəm ona bir dənə telefon, bir dənə də kompüter alım, nə deyirsən? Bizdə Honor məhsulana möhtəşəm kampaniya başlayıb. Bax, bu gördüyünüz Honor 90 smartfonu bizdən almaqla siz qulaqcığı üstündə hədiyyə verilirsə və Honor səs yönləndirici. Honorun notebookunu alsaz bizdən, mouse hədiyyə və təbii ki, notebookun çantası hədiyyə olaraq sizə veriləcək. Mənim onu da qeyd edim ki, bizim məhsullar daxili kreditlə sizə veriləcək. İlkin ödənişsiz. Honor telefonu 12 aya, notebooku da 18 aya. Taksit kartınız varsa 24 ayda eləyə bilirik. Necə idi səhnə? Xoşça gəldi. Təşəkkür edirik. Dostlar, heç ara vermədən ikinci səhnəyə keçmək istəyirəm. Amma ilk öncə onu qeyd edim ki, bu günlərim bir-birindən gözəl dostlarımız bizi canlı-canlı izləməyə gəlib. Və xüsusilə də Araz Market Şəbəkəsinin rəhbər heyəti və işçiləri buradadır. Ordu buradadır, ordu. Eş, olsun. Xoş gəlmişsiniz dostlar, uğur olsun. Mənim sizə xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Rəhbər heyətini nəzərə çatdırım ki, bizim inşallah dekabrda möhtəşəm solo konsertimiz var. Yəni ki, sponsorluğa. Xərcləyin, bunu xərcləyin. Mən harası oxumayacağım ki, xərcləyəndə gəlir. Amma tətbiq eləməyəcəm həyatımda hələ. Mən dostlar, istəyirəm ki, artıq növbəti sənəci təqdim edeyim. Növbəti sənəcimiz də ailə məşə zəmində baş verəcək. Ümumiyyətlə, müasir texnologiyalar gəlir həyatımıza, həqiqətən də. Xüsusilə də xanımlar çox sevinir. Nə bilim, əvvəllər əziyyət çəkirdilər, paltarı əllə yurdular, paltar yuyan gəldi. Nə bilim, ət çəkəni, bax, bu var da, məşhur, bu fırlamaq var da. Məsələn, mən yadıma gəlir ki, bizdə bir ömür o ət alınanda, ət risk alınırdı bizdə, ki, çatdıra bilmirdik, yalan nə deyim. Amma o ət çəkmək də qırğın idi, həqiqətən də. Mütləq dədəm kömək eləmədi, çox ağır idi. Onu müasirləşdirdilər, elektron çıxdı, tokla daha rahat. Görmüşdü, müasir texnologiya xanımlar sevinər. Bizim sənəcidə tam əksinədir. Müasir texnologiyadan narazı olan bir xanımın hekayəsidir. Alqışlarınıza mən istəmək istəmirəm. Az Toma ölsün. Ölsün Toma üstündə ağlayasız. Az nağayracam, ev yığışdırıram. Az
kimin evi olacaq? Bu Xəzərin evidir də. Hə, öz evimi yığışdıra bilirəmmi ki? Yazıq kişi, özü pişirir, özü düşürür. Az əli keçən səfər görürəm ki, çıxıb 5-ci mərtəbədə şüşələri silir. Hə, yazıq mənim xalatımı da geyinib. Başını da bağlayıb mənim yaylığımı ki, aşağıda qonşu monşu görüb deməsində kişi çıxıb şüşələri silir. Hə, az bir dəqiqə dayan, bir dəqiqə dayan. Az kişi zəng edir, dayan görüm hələ. Alo. Az Toma. Hə, ya diyar. A, bu paltaları mən nətər yum? Rəngli paltalarla ağ paltaları bir yerdə yum? Ya diyar, deyimə, özüm gəlib yuyacam. Əşi, yuram da sən nə işlə qalıb, həm də darıxıram onsuz evdə. Ay, ya diyar, tutdu yəni arvatduğun. Dedim yuma da gəlib özüm yuyacam. Az, sən anan olsun, sən halın var, gəlib paltarı yuyasan. İşdən o qədər yorğun gəlirsən ki, yatanda da ağzın ayrıq qalır. Səhərə kimi sənin ağzı bağlayam, mən? Pəncərədən gələn vıyıltı səsi bir tərəfdən, sənin xorultun bir tərəfdən, məni qoymursun yatmağa. Sən mənim işimə qarışma, qoy işimi görüm. Ay, yadiyar, əgər arvatlığın tutubsa da tutub da nə qarım, neyinim, bax. Yumaq istəyirsən, yadiyar. Hə. Hə, onda yu getsin. Ağları ayrıca yox, rəngliləri ayrıca. Yaxşı, az səndən də bir söz soruşanda çələni qoşursan, adboy verir, südüm daşdı. Buyumuna bax. Səni zəhər o, qazın üstünü indi silmişdim, südüm daşdı. Uy, südüm daşdı. Bu kişinin içində elə bir dənə arvat yatır, məni qınama. Onun nərdə oynayan vaxtıdır, dəmin o çırpan vaxtıdır. Qapıdır. Aza, aza sonra danışar, qapı döyülür. Hə, qapı döyülür. Dan görüm kimdir. Buyur, Tamirlan müəllim. Buyur, Tamirlan müəllim. Xoş gəlmişsiniz, səfa gətirmişsiniz. Dan. Həqiqətən, çox gözəl evimiz var. Tamirlan müəllim, çox gözəl evimiz var. Bildiyi də, ayət, ona, nə oldu, ala bu da, bildiyi də. Ay, Tamirlan müəllim, necəsiz? Nə var, nə yox, işçidir? İnanırsan, Tamirlan müəllim, bircə dəqiqədə dayanmamışam, ha. Bircə dəqiqədə dayanmamışam. Bayaqdan belim sınır, day. Yer qalmadı, yer sütülmədiyim, yer qalmadı. Bildi də, bildi də, bildi də, bildi də. Əlbət, bəhrizadı, hamamızadı, hamısını yırmış, eləmişəm. Bildi, bildi də, bildi, bildi də. Tamirlan müəllim. Haradan söndürürlər səni, bildi də. Tamirlan müəllim, deyirəm ki, yadınızda 5 ay qabaq söz vermişdiniz, 200 manat qaldırmalıydınız maaşımı, hə, Tamirlan müəllim? Deyirəm, vaxtıdır, zamanasıdır, hə, Tamirlan müəllim? Aa, sən işindir, işimi görsən də, yer işimi gör. 200 manat, hə, Tamirlan müəllim? Yer işimi gör. Aynı silin süpürüm, hə, Tamirlan müəllim? Sağ olun, Tamirlan müəllim. 200 manat, Tamirlan müəllim. Hə, deyirsən, o işim bu, yəni, yaxşı texnikadır da. Ayda, inandırım sizi, Tamirlan müəllim. Necə gözəl sesim verəm siz, Tamirlan müəllim? Mən sizin həqiqətən zövqinizi alqışlayıram, Tamirlan müəllim. Aa, sən bütün yolu mənim dalıma danışa-danışa gəlmişsin. Sən niyə qabağadan danışmırsan mənimlə? Yəni, həqiqətən sizin zövqinizi alqışlayıram, Tamirlan müəllim. Çox gözəl sesimdir, çox gözəl sesimdir. Bəli. Haran istehsalıdır bu? Tamirlan müəllim, bu... Aha. Tamirlan müəllim, bu demək olar ki, Çin istehsalıdır. Həqiqətən demək olar ki, bütün dünyada hər bir evdə, hər bir ailə bundan istifadə edir. Yəni, ailə var ki, heç ailədə uşaq yoxdur, amma bu robotdan var, inandırım sizi ki. Yaxşı, bu... Bəli, bəli. Bu... Bəli, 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 bəli. Aa, sən mənim dalıma niyə danışırsan bunları? Bəli. Ay ki, sən mənim arxanda niyə danışırsan? Keç qabaqdan danışdı, ha? Tamirlan müəllim, sadəcə bizdə bir şüar var ki, şirkət tərəfində ki, müştərini qabağa vermək lazımdır. Bəli. Deməli... Bəli. Bunun belə yaxşı... Nə funksiyaları var? Oy. İnandırım sizi ki, üzr istəyirəm, Tamirlan müəllim. Səhvələm, sən...
Kardeş, sen benim arkamdan ne iş çevirsen? Tamir lan benim. Ne inemez sen? Nerede sen pişiriyorsun? Yok, Tamir lan benim. Benim ne haddim ki? Ben sizin arkamdan işim. Ay kes be, önümde danış. Ne sorması da? Tamir lan benim. Bunun öyle bir çok özel iler var. Yani ha. Bir değil, iki değil, üç değil. Yani bu ev, hansı evde varsa demek ki o ev bir sıfır öndedir. Silir, süpürür, ne bileyim. Evde bir tane olsun toz koymur da. Yani böyle böyle bir şeydi. Çok arkadaş, güzel yani. Bunları ben senin ağzından eşitmek istedim. Ben senin ağzını görmürüm axı. Tamir lan benim. Yani diyelim ki yüz yüze diyelim de yani. Üz yüze diyelim ona göre. Diyan orada baş eser. Bəli. Ah, ağla. Bəli. Onda elə bunu alsaq. Bəli. Daha xadiməsiz zat lazım deyil de belə sıxırda. Hə yox, hamısını qır geçsin. Bu özü hamısını eləyir de necə lazımdır? Özü divijeniyədə olur. Bəli, bəli, bəli. Bəl. Ağla. Ağla. Bunu necə xod deyirlər görəsən? Ulan. Ağla. Siz ben bir bunu kavgasını basayım size bakın. Yokla ya. Tabi lan benim yine de deyirəm. Hakikaten ben sizi... Yokla da yokla. Beni yoklama onu yokla. Bunu yokla. Oy atonam sen la. Tabi lan benim. Bu öz işleyecek tabi lan benim. Ben, beni bir sualınız yoksa ben gidip garanti kağıdını götürüm gelin. O bu danışır. Emeli baş danışır. Hatta danışır. Bəli. Ama. Çok çarşıdan söz kaytarar da yani o derecede. Götür gel, götür gel. İcazenle tabi lan benim. Gedim Tamir'le müəllim. Gedim getireyim. Ha, yeri get, getir ha. Gedim Tamir'le müəllim. Aha, lan maraqlı da. Dəymə, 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 dəymə da o adamdır, dəymə. Avadanlıq dil bilmir, ama deyimə, xod deyib gedib indi gəlir. Vay ya, tona sənlə. Az, mən niyə süpürsəm? Ha? Tamirlan müəllim, gözlərimə inanınmı? Bu nədir belə alıb getirmişsiniz, Tamirlan müəllim? Bu, robot süpürcə. Elə bil ki, sən. Mən Toma süpürcəyəm. Bu da robot süpürgə. Bu da sənin robot formandı. Belə oldu hə, Tamirlan müəllim. Deməli siz evə robot süpürgə alıb gətirmisiniz hə? Heç sat demirəm. Ayıb olsun. Çox ayıb olsun. Bəs onda mən bu evdə nə işə yarayacam Tamirlan müəllim? Hə? Nə işə yarayacam hə? Ay, tamam. Birdən qulaq as. Birincisi o elə şeyləri elə ki sən onu eləyə bilmirsən. Niyə inir də mən onu eləyərdim? Məsələn, o girir bütün dərmədəşiklərdən tozu silir. Hə, Tamirlan müəllim, mən bəyən bütün dərmədəşiyə girmirəm. Məsələn, o girir divanın, kreslonun altını təmizləyir. Sən ora girə bilmirsən. Divan kreslonun altını təmizləyir, hə? Belə girir? Nə tər girir, ay Tamirlan müəllim? Belə qan elədiyiniz. Deyəcək ki, bunlar nə inirlər? Çıx oradan. Ay Tamirlan müəllim. Ayıbdır. Tanımadığım yad adamdır. Sən nə oyun çıxarsan? Bəs xadimə sən get, xadimə elə belə də. Eləyirəm də Tamirlan müəllim. Ayıb olsun. Mən bütün dərmədəşiklərə girmirəm. Sən mənim evimdəsən, mənlə özə tüpürə-tüpürə danışma ya. Tamirlan müəllim. Çıxıram, ha, gedərəm burdan. Ayıb olsun. Heç zat demirəm. Ayıb olsun, Tamirlan müəllim, ayıb olsun. Zəlil olasan sən, ha? Ayıb olsun. Sən can üzürü say. Şalvar partladı dayan. Aa! Çok özür istedim, Tamirlan müəllim. Benim evimde divanımın arkasında... Neye hazırlaşırsan? Getirdim kağızı. Ver diyorum onu ya. Geldim tabii. Çok hayatsız sana. Buyurun tabii lan benim. Ay ki benim dalda elim yok değil, kabağdadır. Ver de bunu da. Ver. Buyurun tabii lan benim. Tamir lan müəllim, buyurun keçin. Robotunuzla daha yaxından tanış olun. Donba göz. Bu robot süpürgəni sən gətirmisən bizim evə? Hə, mən gətirmişəm sonra.
Səni görüm, uçsbülkə kimi uzandasan yerdə sürüm sürüm süpünəsən. Çörəyimə niyə bayis olsan, adumba göz. Sən razı qidasıyım, lə? Nə quşqusun, lə? Yaxa, demirəm, demirəm. Buna görə hormat elə, varsa, baxa sür. Şağzında söz deyin. Nədir bu, kulaklı bu? Həyatsız! Ne kuşkursun lan? Ne var lan? Ne kuşkursun? Həyatsız. Heç sat demirəm. Sən ki mənim çörəyimə bahis oldun. Görüm o süpürcə robot kimi yerlərdə sürünəsən. Heç səni yerdən götürən olmaz. Yeri, yeri, yeri kitara git sana, yeri. Ancaq o durma deşiklərin içində qalasan. Yeri, dava, yeri. Səni görüm, səni görüm. Yerlərdə qalasan. Yeri, dava, yaşı, yaş, yeri. Görəsən. Tamir lan benim, inanın ki ben o... Neden? Ben o medeniyeti sahip... Adiyan! Ben Tamir lan. Kes sen arkada el Adiyan. Ben. Aa! Ben. Kulağımız adımı ne dörtsün sana? O sen bilsen ben kimim? Bilirim Tamir lan benim. Mügavilen bir... Ben. Müga... Zahmet olmasa... Ben Tamir lan benim. Orada hamısı geyde onulup. Merhaba. Ben. Şimdi ben sana bir şey diyeyim daha. Ben. Bunun böyle ne kabiliyeti var? Es onu mədəmə edin axı. Yaxşı bu. Məsələn üçün mənim... Bəli. Xadiməm... Bəli. Evi süpürə süpürə dodağının altına zümzüm eləyir. Bu eləyir. Ha bu, bunu soruşursunuz. Ha. Yox, Tamirlan müəllim, bilirsiniz bunda elə bir funksiya yoxdur. Amma söz verirəm ki, Tamirlan müəllim, üzümüzə gələn illərdə... Çatdıramadım, yeyə. Üzümüzə gələn illərdə bunlarda funksiyalar yenilənir də. Bunların funksiyası? Ha, bunlarda ha, gəl, güclər yox. Ha, ya, buna da o qədər pul verirəm. Daha olmadı ki, bu, yəni bunun... Yəni qiymətinin yarısını mən Tomaya versəm, Toma... Evi süpürə süpürə, bəlalımla başlayar, canımsın. O... qatarlarım... İlan kimi sürünsün, o mahnıya kimi oxuyar. Ama bilmiyorum. Ama Tamirlan mənim, inanırım siz ki, yani verdiğiniz pula değer de. Yani stolun altı, stolun üstü, divan altı, divan üstü. Dərinlər yesən patologu, ne bileyim, bakın da indi. Yaş, bəs onda... Bəli, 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 bəli. Kimsiniz de, bəli. Bəli, bəli, bəli. Bəli, bəli. Sen fikrin məndədir, kardeş. Yani deyirəm ki... Sen fikrin məndə deyil, axı. Yok, yani deyirəm müzdəs planışaq da, o baxımdan deyirəm. Mhm. Bəli. Deyirsən ki, bunun funksiyaları əladır da. Bəli. Yəni dəyər. Həqiqətən verdiyiniz pula dəyər. Başqa nə bazar? Nə olub o sənə? Belə bax, burdan belə cırıram, bax ağzını. Ha? Onunla niyə yüz-üzə danışsan? Çıx get də, çıx get də. Tamirlan müəllim. Ha. Əgər mənlik bir işiniz qalmadısa, mən ta gedim. Toma, bu nə belə dəxilsiz şeylər deyirsən? Bu nə hərəkətdir? Onun səndən bir xeyləm üstün cəhətləri var. Ona görə mən onu alıram. Bunu sən özünə niyə pis götürsən ki? Yox, mən day bu evdə bir işim qalmadı. Ay, Toma! Nə işim qaldı? Bax, bircə dənə süpürcə işim qalmışdı. Onda ta robot eləyəcək. Yenə də deyirəm, çörəyimə bahis olanın görüm gözü tökülsün. Ölsün üstündə ağlayan ol. Ya bir dən bir çıxdım, hə? Nə desə qaz? Nə desə qaz sən? Deyiləm. Nə desə qaz sən? Nə qışqır? Nə desə qaz? Get, cəhənnəm odun ha, nə desə qaz? Nə desə bu kişidən? Ay, bu nə hayasız gödədə? Bu işləyəndən sonra, bu işləyəndən sonra, sən kimi onun bunun ailəsindən buru soğumur. Nə qışqırsa, nə? Eşdiyəm. Ananın yaşında yaxın. Bir dənə deyən görüm. Nə yaz buradan? Ha? Sən mənə bir dənə görüm, sən arvasan, kişisən. Mən sən hələ dəqiqləşdirəmədim, ha. Ayıb deyirik, Tamirlan mənim. Tamirlan mənim. Tamam. Onun elə funksiyası var ki... Bəli. Onu xoddirsən... Bəli. Gedib evdə yıxılıb yatırsan. Bəli. O öz işini görür. Bəs mən nə qayırırdım ki, mənə də xoddurdunuz, gedirdiniz, yatırdınız, mən də işimi görürdüm də, bala-bala. Yenə də deyirəm, çörəyimə bahis olanları görün bu robot kimi əllərdə qalsın. Onun bu sözü ilə oturub dursunlar. Toma. Hə. Toma, sən girirdin də. Ara. Ürən adam, ürən adam. Sən girirdin də. Hara girirdim? Yatırdıq. Hara? Süpürə, gecənin dəxilisi bir saatinde girirdin otağımıza. Otağımıza girən kimi gözümü tuturdum da, ay Tamirlan müəllim. Emosiyalarımı saxlaya bilmirəm, yenə də deyirəm, çörəyimə bahis
polis olanları görüm çöp parça olsunlar. Yolda kamaz vursun, kulak boyda olsun her parçası tapa bilmir. Böyle ağzından çıksın ya hava tökülsün. Amin! Amin! Ay Tamirlan müəllim, mən neyse ay burada bir iş kalmayıp, bak getdiniz paltar yuyan maşını aldınız dinmədim. Getdiniz qabı yuyan maşını aldınız dinmədim. Getdiniz paltar qurudan maşını aldınız ona da dinmədim. Bircə dənə evi süpürürdüm onu da day süpürən robot aldınız. Ta mən bu evdə neynirəm? Görüm çörəyimə bahis olanın. Nə olsun? Bir dəqiqə bunu saxla, bir dəqiqə, bir dəqiqə bunu saxla. Nə? Nazir, qana yer, yer, cəhənnəm olsana, yer, git, mış. Əlbim atam Erlan müəllim, haqqımı halal eləmirəm. Nazir, yer, cəhənnəm olsun. Nə doksun, yer əz, yer əz. Qatır ələ, ha? Deməkdir sən ki bu... Bu... Ana bana qalma. Bunun qatırına tam Erlan müəllim, bu əmanətdir. Buyurun. Ha, qəşəng. Pis olmağınıza da fikir vermeyin ha, tabela benim. Pis olmağınıza da fikir vermeyin. Ona yazığınız gelmesin. Ben bilmiyorum bu arvadın niye hatırına değişik görürsen bunu almağımı. Yalandan özünüzü şeyle isteye tabela benim. İnandırırım sen ki o sizin evde işleyenler çok özür dilerim benim. Böyle danışan benim tabela benim. Sizden ki yüzle danışalım. Tabela benim. İnandırırım sizi ki o sizin evde işleyen müddetten hele evine bir şey olsun kartuşka almayıp. Hamsını sizin evden taşıyır. Hamsını. O. Bəli. O sizi her cümleden bağlı ətir vurur. İnandırırım seni ki, yani hansı ki ətirin qutarır ha. Onu götürür, atırırsın. Söhbətmi ne? Tam eləməm, ayıq deyə tam eləməm. Biraz əyil deyə sormasa. Tam eləməlim. Qardaş, mən sənə hardan baxım, necə baxım sənə? Otağa riski girəm. Keç qabağımda danış da. Ona görə deyirəm ki, tam eləməlim, yani ona yazınız gəlməsin. Ha. Deyirsən, yani həyatda belə yani abırsız adamlar var. Kimsə, nə bilim, yarımsı ətirin götürə, nə bilim, kimsə nəyini götürə. Olar elə bir şey. Yox, Tamirlan müəllim, bir də gözü istəyirəm. Yəni, mən bunları hamısına, bütün xadimələrə yəni, şamil eləmirəm. Mənim şəxsən xalam, doğma xalam xadimə işləyir. Yəni, o, bax, belə-belə sizin kimi imkanının evindən tuxuları yığa-yığa, axırda özəm dənə ətir üçün açdı. Bax, belə bir şey. Belə, üzünüzə demək olmasın, ey. Sen bugün benim yüzüme ne dedin? Ha? Bəli. Bəli. Sen bu söhbətlerin hamısını bugün mən arxama niye elədin? Bayaqdan hiss eləmirsiniz, tam eləmirsiniz. Göz gördün orada, qaş gördün orada, dodaq gördün orada, nə gördün orada? Tam eləmirsiniz. Bir də bərkən nəsə var görmürəm mən. Sonsa düzəldəydi ha? Tam eləmirsiniz, bir dənə üzr istəyirəm. Bayaqdan tutmamışsınız ha? Mən xoşluqdan belə danışmam, ya arxamıza kesmirəm. Mən elə bir gələndə yol üstü iki dənə bol samırsaqlı şarma yemişəm. Sənin heç nə yox, için dağılsın. Ha? Bəli. Mən də elə biləm, kuknada nəsə bişir. Bu sənin ağzından gəlir. İstəmadan oldu da yani. Götür onu. Bir dənə üzr istəyirəm. Götür onu. Tam eləməlim. Çox xahiş edirəm. Əgər bunu alırsınızsa, evdə mütləq şəkildə internet gücdə olmalıdır. Buna internet də lazımdır. Əgər Wi-Fi olmasa işləmir, yox, xeyir. İndi mən daha kəsəyə getsəm, özümlə internet axtarmalıyam. Ancaq elə də. Bayaqdan arxanı keçirəm, qoymursan. Götür onu. Nə deyim? Götür onu. Götür onu deyəcəm. Tam eləməlim. Ayıb olar, götürsən onu. Qəşəy, pakov gelirsən. Tam eləm, əlim, deyirəm ayıb olar. Bu dəqiqə ondan sənin mədəvi təmizləyəcəm. Getir. Başlaş. Getir. Bəli. Gəl. Bəli. Gəl, sənin için dağılsın, hə, sənə. Sən nə yiyin, sən nə yiyin, hə. Minibos uşaq bezləri Azərbaycanda yeganə uşaq bezidir ki, elə ölkəmizdə istehsal olunur və xaricə satışa çıxarılır. Onu da deyim ki, Miniboss uşaq bezlərinin hazırlandığı xam mal ölkəmizdə satışda olan digər premium bezlərin hazırlandığı xam mal ilə eynidir. Siz də körpələrinizin gecə rahat yatmağını istəyirsinizsə, Miniboss-dan seçiminizi edin. Miniboss alın, razı qalın.
Xüsusi sponsorumuz fiber yapışdırıcılarıdır. Fiber ən ekstremal tikintilərdə aqlay, metlaq, mozaika yapışdırmaq üçün ideal seçimdir. Fiber fasad, fiber mega, fiber white, fiber standart tikintidən ən yaxın dostunuza çevriləcək. Fiber magnet kimi yapışır. Ha, burada amına bax, həyat. Biz onsuz futbola baxırsa, bəh, bəh, bləh, daimal. Göy bizon, güc məndədir. Nanəli bizon, qırmızı bizon, sugar free, yəni şəkərsiz bizon. Bəh, bəh, bəh. Biz ondan içdim, əhvalım düzəldi. Lalıçka xanım. Lalıçka, bir dəqiqə, bir dəqiqə. Quda, yaman toy oldu quda. Mən açığı gözləmirdim belə toy, qırğın toy oldu. Fısqırıq, nə qədər oynadıq. Nə oyunlardan çıxdıq, nə oyunlardan çıxdı. Mənim qohumlarım var, ha, gördün? Gördüm, gördüm. Üzümüzə Allah orada baxdı ki, palatka toyunda döldük. Mənim qohumlarım tullanı turbiya fırarı. Vurdularsa elədilər. Prosto burada əli çatmır da, lüstrəzədə, nətəzə, yekəydi. Yaxşı toy oldu, belə toy oldu. Yaxşı TikTok yoxsa, olsaydı bir avr olayaydı. Yaxşı qıdır. Süper, süper, çox oynadınız, yaxşıydı, yaxşıydı, çox oynadınız. Ümumiyyətlə, mən bir şey deyim sizə. Qız keçirtmək çox çətin məsələdir. Çox çətin məsələdir. Çox, siz kimi çətin. Təsəvvür edin ki, biz bu qızı keçirdənə qədər nə qədər istirab çəkdik. Nə çəkdiniz bu da? Nə işinə qalır? Nə işinə qalır? Biləkdən, ha, biləkdən nə çəkdik? Nə olub deyirsiniz? İstirab nə eləmişsiniz? İstirab da. Nə eləmişsiniz? Yəni, dərd, əsəb. Biraz stres, yorğunçuluq. Ha, olur elə şeylər. Amma əsas canımızı qurtardıq. Siz toy elədi, canımızı qurtardıq. Hərə canımı qurtarmısan. Səhər qəstimi prokata qaytararsan, canım qurtarır. Həyatdan, eşitirədən. Bu nə idi götürdüyüm, mən bilmədim. Nə olub? Bu nə idi? Nə olub? Sən elə evdə kim geyinib gedərdin də? Bir kişidən biri idi. Hef 17 mata, hef 17 mata. 17-17 idi, verdim buna, canım. Canım ki, verməyəyim, deyim bu nədir, mumma verdim. Sənə verməyəyim, buna baxasın. Siz indi təsəvvür eləyin ki... Qumam edirin, çıxardıram. Dilimi çıxardım. Yox, onda elə verdişdir. Elə. Deyirəm, burada məndən pərdən açar, dilim çıxardır. Bu birinci gündə, toy səhərdə, toy günü maddi çıxardırsa, bu toydan sonra nərə oyunlardan çıxayaq? Təsəvvür edin ki, quda, təsəvvür edin ki, biz Lalışqa ilə Lala xanım o qədər yorğunuq ki, istəyir ki, 3 aylıq Çexiyə gedək, dünyadan bir təcrid olaq da. Buna qayrasız? Nə olasız? Dünyanı derinə qarışıq. Sən nə işinə qalıb? Qarışma da, hər işə qarışıq. Gözləri bilər, nə olar, olar da. Sən xəbərin yoxdur, bayaqdan qərbə-qərbə şeylər eləyirlər. Bilək da, nə nədir? Nə olasız? Yəni ki, təcrid olaq da, dünyadan uzaq olaq. Yaxşı edirsiniz. Beynimiz rahatlansın, gedək dincələk. Lazımdır, vacibdir, çox yorulduq. Rəf, yaxşı edirsiniz. Haralar gedəsiniz, haralar gəzəsiniz. Lalışqa. Biz elə bilin ki, 3 aylıq biz gedəcəyik Çexiyaya istirahətə. Oradan sonra keçəcəyik biz İtaliyaya. Orada bir həftə şopping eləyəcəyik. Nə eləyəsiz? Şopingdən, şoping. Sağa bir şey deyin, bunlar nəsə eləyirlər, biz bilmirik, ya. Bir öyrən gör, nə eləyirlər. Nə eləyir, özləri biləsən, İqaşı, sən nə eləyirsən ki? Bu, nə deyir, qudamızdır, nəsə eləyərlər bilər. Bizdən o qalvaz şoping eləyəsən. Yoradımıza söz çıxarda bilirsən, şoping eləyir. Yaxşı. Özləri bilər, eləyir, eləyir də, bəşə isə onların... Nə eləyirsiniz siz, nə eləmək istəyirsiniz? Yəni ki, alış-veriş. Canımcı, mənlə lağ-lağ eləyir. Mənə dilin çıxardır. Canımcı, mənə dilin çıxardır. Mənə dilin çıxardır. Yox, qadın alır. Bəzi, sizə ilan vurur. Yox, bu məndə pirviçqadır. Pirviçqa? Pirviçqa. Qaq nəzibayısı, nə edə qanım? Gedəndə görmədim mi? Birinci dəfə gedəndə deyəndə qızı istəyirəm, mənə nə elədi?
Elə bildim deyir ki, yəni qızı verməyəsən belə. Hə. Sonra bilmişəm ki, vərdişiymiş. Dən görə. Deyir, alış-verişi. Alış-verişi soruşdun eləmi? Bəli, bəli, elə ona soruşacaqdım. Deyəcəkdim ki, bəs siz hara gedəcəksiniz alış-verişə? Deyim ki, yəni biz bu toy bizi o qədər xərcə salıb ki, biz indi bu yığdığımız puldan gəlinliyin pulu, salonun pulu, qırqızılın pulu, bu kostyumun pulu bizdə alış olmayacaq, eləcə veriş olacaq. Həm də nə çıxdı onda verəcək, apar verəcək. Şöv, şöv. Bunun biri şıllaq atır, biri dil çıxardı. Biz heç baxmadıq bu qız alanda. Gözümüz elə qızda qaldı, bunlara baxmadıq. Qızda tam o döyülahı. Qızda tam o döyülahı. Qudur, mən çox xayiş edirəm. İstəyirsiniz, gəlin biz... Çox uzatmayaq. Administrator da gözləyir. Gəlin, aşağı qutularımızı görək, nə var? Məndə... Məndə pis dil çıxartmaq var, ha? Mən bax, deyirəm, bax. Ay, qudur. Gəlmə şeyləmi, xaşın. Nə var sana? Görürsən, mafiyyatdan dilin çıxardı. Canım üçün dilin çıxardı. Sən xalqın arabada nə dil bir göstərdən? Bir... Belə xoşun gəlir, gəl bura bax. Sən də dil çıxarsın. Sən dilin çıxarsın, görmə. Nə də belə? Neçə ildə evliyi hələ dinləyirik üçünə boyda. Nə yək? Deyirəm, açaq qutuları görək. Görək. Quda, aç bürcüsən. Yə, məndə o, biləsə, uşaqlıqda pırvışqa da qalıb. Fikir verin, siz fikir verin. Açaq qutuları biz... Qutuları açaq görək, nədir, nədir. Xərcimiz, borcumuzu görərik. Görər, görər. Əslində bizim kirəm... Pisatmadı. Qutunun yanında azıydılar, amma pisatmamalıdırlar. Balışka. Da, canım. Söt de ki, dayı-dayıdır da. Nə qayrı? Rizvan ki. Dayı-dayıdır da. Dayı əsil, bax, belə jest eləməlidir. Dayı da öz dayılığından qalmadı. Pristan? 10.000 dolar. Rizvan ki? Rizvan ki, qardaşın, dayı. 10.000 dolar. Sən bilirsən də o niyə salıb o pulu? Niyə? Bilirsən, bilmirsən. Bilmirəm də, bilsəm... Ay, da mən elə ondan küsmüşəm. Niyə görə? Küsmüşəm də necə yəni, niyə? Mənə şaşkidə uduzmuşdu. Mənə İspaniyada səhər yeməyi söz vermişdi. Mənə biləyəm, Allah. O, sözünü tutmayıb. İndi mən ondan bilir ki, küsmüşəm. Gətirib 10.000 dolar salıb daya. Amma barışmayacaq. Barışka, məncə bağışla onu. Barışka. Bacı, ədəm ürəyindən kesin bir marajını alım, gətirim, gələn yeyim, ara, belə ilə... Yəni, ürəyindən kesin, bəlkə, ola bilər də, marajda... Yedir, marajda verdilər hamıya. Layla, yediniz mi siz? Hamısı yemişik, hamımız yedik biz, hamımız yemişik. Barışmayacağım. Dedim, lan, al, 10.000 dolar ya, kızım. Barışmayacağım. Qardaşı 10.000 dolar, aç görə yaz. Gözdə gör, nəyə görə deyir salıb, deyir ki, səhər yeməyinə görə mərc gəliblər ona görə, ona görə salıb. Görsən mi, görsən mi? Sənin də qardaşın səndən mərc gəldi, kartdan başıma 9 vururdu belə, tap, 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 tap. Tamata qardaşlar var. Dayan, biz, mənim də qardaşım heç qoyaq. Görək, bizim arvadın qardaşı neçə salıb. Bizim ki, o diyalı oldu, özü elə belə adam deyil, ha, bu qardaşı, elə belə adam deyil. Qalın, dayıdır, dayıdır, qalın gəlir, burada bir dənə deyil. Bax, qalındır. Aşırı əz, nə tarası? Qardaşım deyə, qardaşım. Yevçən kişidir, mın qardaşı Yevçən kişidir. Yenişdirsə, o, yəni, pul salamadır. Gördüm, ancaq yiyirdi, ancaq yiyirdi, gördüm. Qədərəm, Fərdan, 15 salar, 15 salar. Əgər sizin onu görürsə, bu 15 salar. Prinsipiyanlıdır. Əclaf gədə prinsipiyanlıdır. Halaldır, halaldır. Neçə salı var? 33 manat. Nə 33 salı var? 33. 33-dən almadım bunda. 33-dür, dana 33-dür deyirəm, bax. Üç, 33 ya. O da üstündə yəqin olan oğlufdan ağarsın. Gördüm, ha, sənin qardaşını.
Gördüm senin kardeşini. Buydu bana kardeş kardeş dediğin. Üstünde olan yok. Gelip asiyattan milyon kıymetini örgeneyip. Gelip 33'te 33'te salıp. Kardeşe bak kardeş. Bunu dedin ile mağaza kardeşim o kardeşim. O kardeşim o kabağında da bir rol verdi ne kardeşim. Gördü sana kardeşini. Gördü sana kardeşini. 33 maat pul salıp az kardeş. Kardeşim ah kardeş. Canım sana 35 eliyordu. 2 maat pul kalardı lan. Kardeşim ama öyle de yakyalını onu yürüdüm kabağımda. Kapının zorabı cızık sırrı geledi. Cızık sırrı yedin kapının zorabı. Yeter mi sen kapının zorabın pulunu atıydı ara? Kapının zorabını 33 maattan bağladı. 37 maat aldın o kapının. Yeter yakşı da babamın dayısı da onu da kabağımda oynamayıp kimin kabağımda oynayacağım? Öyle kardeşim. Bir çövreli. Dayı el oları yaz, dayı el oları. Dayı o de bu aydı ayı. Haydi haydi 33. Güda, ben çok özür istedim. Sizin aranızda nese buna gişe baş verir? Ne deyelim bu ye? Ne baş verir? Ne verir? Ne verir? Buna gişe baş verir aramızda. He ne bileyim nese baş verir de, nese baş verir de. Bizim aramızda her şey baş verir ama onun etsi ondan ele vermeyip. Burnundan gelsin az ona antrikot. Her benden arak da bas edilirim bunun kardeşi. Sabır mı lan? Kaynasın lan her şey Güda. Ey narratom ya. Şunu. Emnem. Üstü ya. Gamlit Bey. Bey Can. Can, lala çık hanım Can. Açın zehmet olmasa bu zerfi. Neyi açın? Ha. Görek kızımızın emisi ne kadar pul salıp. Şimdi. Göre. Lala çıka. Ben. Bunu açsak acaba. Lan aşkım. Ben. Ben de bilmirəm. Aslında inanardım ama bunu ben demiştim ki eleme. Lazım değil. Hele ben demiştim ki kutuları gizledim bu salmasın bizimkiler. Dayı da. Emi. Kardeşim. Sen de kutuları gizletmek istiyordun. Gizletmek istiyordun ki pul salmasınlar. Canımsın ben bu kutunun var. Bizimkilerin gözüne sokurdum ki yeri yokuydu. Öyle de var. Taksiden düşürmüşüm. Sen pul yaz. Yara git. Canım şu kohuma bak. Kohuma bak. Lala. Kohuma bak. Emi. 33 maat. Kardeşim Maksud. 20.000 dolar. Ay hecalet verdin. Hele dedim. Hele dedim ki Maksud lazım değil. Sen olsa gençlere İstanbul'dan ev vermişsin hediye. Ne lazım üstüne de 20.000 dolar? Kulak asmadı ki bana. Ya sen öz bildiğim sedeki eliyip. Maksud böyle oğlandı. 33 maata bak. Ben tembih edeceğim. Yok, vabşi daha ben teklif ediyordum ki toylara pul salmağı yığıştırsınlar. Sen de sana ilan çalıp, böyle danışık yok dedi. Çok zarap açılsınız. Düz demirəm kardeş. Toylarda pul yazdırmağı yığıştırsınlar. Ne lazım diye. Ben de eserdi, zarın için eserdi bu. Bu nervidi. Nervidi bu. Yaxşı da, yaxşı. Maksud 20.000 dolar. Hiç o maksud, ben sana danışaram. O ben kulağımı vurmasam mümkün değil. Gel bakaq görək. Gel bakaq görək bizim əmimiz nə qədər pul salır. Heç ələt verir deməli bu. Əmi. Gel kardeşinizi sorun. Bağla. Qalın gəlir ha, qalın gəlir. Mənim kardeşim dedi ki, yaxşı salacağım. Keçen defa o olmadı. Kardeşler belədir da, yaxşı salır. Ya, benim kardeşim yeğendir, neydi olmasa pul kaçlayandı. Ha, böyle şeylere, zatlara deyirək, gençler. Malası Quda, malası. Gençlere zada şey sal. Təzən məzənlə deyəkin məzənlə. Bakın ha. Gençlere zada örnek olandı. Altı şirvan. Buy. Bu niye toya şirvanla pul salıb? Necə? Birinci dəfədir görürəm. Necə, nə qədər? Nə qədər salır? Bu şirvan nədir? Nə bilim. Bunu verim, sağ bir dənəsini verdi ondan sonra. Altı şirvan verim, birini verim. Mən ona bələd deyiləm, ona görə xahiş edirəm. Qardaşım ya şirvanla pul salıb ə? İndi tüçülsün ha, mənim qardaşımın da. Nədir, nədir, o vaxtı mən altı şirvan salmayacağım. Bu da getirib altı şirvan salmayacağım. 23'dir ya, evin tüçülsün. Aa, şirvan belə olur. Verim, ondan verim, birini verim. Bunun altı verim, birini verim. Nə bazı? Necə? Ha, işte sen de bana bak he. Bana bak. Bayaktan benim kardeşimi öldürürdün. Benim kardeşim hiç olmasa iştek pul salıp. Kardeşe bak kardeşe. Ha, o kardeşti da he. Toyda eli attı çinle. Ölü bana. Ah. Ölü. Ah.
Ha? O kardeşini ayağın birini götürdü düz muz kaltın kabağında kaldırır. O bursun gelir beynen gelinin kabağında kaldırır. O kardeş de ha? Deyirəm yaxşı ki. Yaxşı ki sənin böyük kardeşin rəhmətə gedib. O gəlsəydi var ha. Üstündə Leylinin kəlləsi olan 25'li yatardı. Kardeş. Kardeş deyir. Kardeşi. İndi yekə mikrofonu alıb əlinə. Qapımıza hoş gəlmisiniz. Elə bil bunun qapısı var. Yes. İndi görərsən mən o qapını sənin üzvə açacağım yoxsa yes, yox. Yes. Qapı qapandı sənin üzvə. Qonşu. Qonşuya bax. Qonşu 100 manat. Qonşu 100 manat yazdırıb. Bilsəydim. Bilsəydim mikrofonu verərdim o qonşuya. Yorqasan ha özdə. Yorqalığın var bura. Məclisimin aqsaqqalın qonşuya versəydim aqsaqqallığın. Məclisim məclis olardı. Qardaş, altı Şirvan. Şirvan yandırdı məni. Yaxşı. Şirvan məni yandırdı. Yaxşı. Bax, o Şirvan isə salı burada. Gör, Şirvan isə salı. Qardaş yarıddı axı. Qardaş yarıddı, Kirvədən də yarıyaq, dayan. Nəsə mübahisə baş verir aranızda? Yə, ümumi, mənim qardaşım pul salıb. Ona iki sahib qutara bilmirik. Deyir, onu da evdə salaq. Qalası, bravo, bravo. Nə qədər pul salıb? 60.000. Oo. 60.000. Valla gör. Sənin qardaşın nə salıb ki? 33 salıb sənə. 60.000. Sən də nə 33 salıbsan? Sən də nə salıbsan? Xoş bir salıbsan 33.000 gedib 2 kilo ət alacağım. 33. Şirvanla nə sələmək olar? Nə sələmək olar? Nə sələmək olar? Nə sələmək olar? Öz qardaşın deyə nə sələmək olur? Vay al. Qardaş, sən o at çaxacaq yerə. Çaxacaq. Hə, milçək qonursa, nə qonur ya qardaş? Min nə rahatsan isən? Şirvanı açıram, görək. Məndə... Mən sən gedin, mən tanım. Burada sabidən nal vurdurum rahat. Yok. Keçir, özü keçirəcə birazdan. Nal. Bura bir nal, bura bir namurnuq belə. Gəl bax. Bunun dərsindən yaxşı ayaqqabı çıxar. Deyim, sağ ol. Hadi. Kirvədən baş açmadım. Hə? Kirvədən baş açmadım. Kirvə nə satır onu? Bir dənə 20'lik dollardı. Hə. 16 manatda pul. Təpə nə ki, la kirvə? Təpə, bunun bir dənə şax 50'lik tapanmayıb ki, bu gəlsin bura belə 50 yatsın. Kirviyə bax, kirviyə bax, kirviyə bax. Ona görə uşağı gələ, biləsən əvvəldən kimin qucağında 30 durasan. Hə. Kirviyə bax, kirviyə, 50 manat, 50 manat, a kirvə, a kirvə. Oyunu bir uşaq mənə dedi, dedi, ata mənə qoyma, ata mənə qoyma onun qucağına. Uşaq temanı tutur, mən tutmamışam, bax. Kirviyə bax, kirviyə bax. Hələ o kirvə gəlir mənə spor edir, ya. Yeməyə görə mənə spor edir. Lülə, lülə davası edir. Lüləniz qurudu, lüləniz qurudu. Kim deyib o? Kirvə, toyda. Mən deyib onu yığayam. Lüləniz qurudu. Deyib onu yığayam. Xuda. Qurumuş lülə girsin sənin gözünə. Kirvə nə tərsən kirvə? Kirvə, sən bizim lüləmizi ne bəyənməmsən? Yo, nə quruydu, nə quruydu? Əlinə salmışsan, anda vermişim, başa düşdün? Başa düşdün, nə salmışsan, anda vermişsən? Oğlum, buna iğnə vurdur. Yenə özümüz bəhəsi, məncə başı iğnə vurdur. Çünki dil yerində dayanmır. Oldu da, gənə yəmə bir vətəyib köyəm sən. Qəstumun pulunu nəyilə verəcəyə biz? Mən bir şey soruşmaq istəyirəm. Nə olur? Üzr istəyirəm. Mən də bir şey istəyirəm. Siz sən belə eləyirsən, mən də çıxaram bura. Yəni, burada mən səni kişnətməyim də. Yəni, qudayıq ilk gündən. Bir şey soruşur, siz nəyə görə münaqişə? Mən bayaqdan baxıram, sizdə nəsə normal getmir hər şey. Başı, qurbağa versəm, yəsiniz mənə. Valla, kvayt istalalı da. Qurbağa ətinə qarşı necə? Yersin qurbağa. Yox, heç vaxt, heç vaxt. O nədir bəkdə? Söv, söv, söv. Niyə dil belə girib çıxır? Sən qalxın arvadının dili ilə nə işin var axı? Elə, valla, elə, elə məndə. Valla, kvayt. Də, xaraşı da. Bən. Açın, bən! Mən bayaqdan fikir verirəm, siz münaqişə edirsiniz də bayaqdan. Biz nə eləyirik bilmədim də, axıracan bilmədim. Yəni, burada bu boyda böyütmək lazım deyil. Bizim kirvə bütün obşi restoran pulunu bağlayıb. Vaaa! Görsənmə kirvəni?
Görsən mi? Kirvəni də mən seçməmişəm, mənə baxırsan. Görsən mi? Ha, çox sağ olun. Yox, yəni lazım deyil. Təşəkkür edirəm. Burada boş-boşa dayanmışıq burada. Yəni getmək lazımdır. Biz... Sənini, mənini hamısını bağlayır. Hamısını bağlayır. Kirvə. Hamısını bağlayır. Sən kirvə. Hər şey bu. Heçim olanda, halbuki nə qohumdur, nə bir şeydir, tanımırıq. Heç qohum da deyil, körpü uzaq adam idi, gəldi. Yəni kirvə adını qazandı. Burada nə var ki? Burada nə var ki? Siz bax. Hesabı da bağlayıb gedib yəni. Görsən mi kirvəni? Görsən mi? Uşağı gələ 30 liranda da belə qucaq 30 lira səni. Oy, bağlıydı. Göt onu. Sən düzgün qucaq seçmədin, mən nə qayırım? Ha, yaxşı. Götür onu, getdik. Sağ, təşəkkür edirlər. Biz təşəkkür edirik. Görüşərik canım. Özdən müqayət olun ki. Sağ olun. Görüşərik qudalar, sağ olun. Sağ olun, sabah. Sağ olun. Sabah o qudanı. Elə belə bir dənə cıdır düzün aparacam. O gedirdi, bizi də mindirib aparardı da. Ya, bilmirəm, da gedək, gedək, gedək. Sponsorumuz Şassi Avto Ehtiyat Hissələri mağazalarıdır. Sürücülərimizə tək şəxsiyyət vəsiqəsi ilə sərfəli kredit imkanları və həmçinin ehtiyat hissələrinə rəsmi zəmanət təklif edir. Şassi mağazalar şəbəkəsi Bakı, Xırdalan, Sumqayıt və Masallı şəhərləri üzrə ümumilikdə 16 mağazası xidmətinizdədir. Ehtiyat hissələrinin satışı ilə yanaşı Şassi şirkətinin Bakı şəhərinin 20 yanvar Köroğlu ərazilərində avtoservis və avtoyuma xidmətləri fəaliyyət göstərir. Şassi, illərin təcrübəsi. Salam mələkim. Salam mələkim, salam mələkim. Usta, bəli. Sən mənim bağımdakı hovuz düzəldirsən. Deyirəm, birdən onun o mozaikaları qopar. Bizim arvad da çəkilidir. Kəllə cazı bura, bir abralar suza sızar. Qardaşım, narahat olma. Hə. Sənin bağında tikinti, təmir işlərini hamısını fiberlə görmüşəm. Doğrudan. Bax, mozaikaların fiberlə yapışır. Nə danışırsan? Kafil metlağın fiberlə yapışır. Ağlayın fiberlə yapışır. Özə fiber elə şeydir ki, maqnet kimidir. Yapışdı, qopur. Canım üçün, mənim arvad qohumlarım var. Hə. Elə bir ki, onları mənə fiberlə yapışdırmışlar. Qopmurlar ki, mənim canımdan. Qopmayıblarsa, bundan sonra heç qopası da ölmə. Hə, uğurlar sənə. Nə vaxt lazım olsa qulluğunda. Öpürəm. Götürək də. Götür, getdik. Götür, getdik. Vay, xalanı salam. Səndən incimişəm. Bir dəfə gəlib xala oğluğa sən bir dənə xeyir dua verirəm sən. Bildim, xala oğlum, mən nə bilim sən Hövsanda belə 3 mərtəbəli yekə bir dükan açmışsan. Sən özə smart elektronikus. Nəinki Hövsanda, 28 mayda, Xırdalanda, Qubada, Qara-qara evdə, inşaatçılarda 7 dənə filialımız var. Bax, uşaqlar üçün kompüter və oyun avadanlıqları, televizorlar, iqlim avadanlıqları, böyük və kiçik məişət əşyaları. Sizdə Apple var. Smart Electronics Apple şirkətinin rəsmi satış nümayəndəsidir. Xalaoğlunun telefonunu salırsan aylıq kreditə, ilkin ödənişsiz, faizsiz. Yaşa. Xeyriyə. Bu çikodur. Bəli. Qara ildırım. İri dənəli, duzlu, ləzzətli. Deyil, bu bütün dükanlarda var. Var. Doğrudan. Yaxşı, mən getdim. Aa, elə çiçək qutublarına görə gəlmişdim. Yada başqa nəyə görə gəlməliydim ki? Sağ ol. Əzizim, gör səni hara gətirmişəm. Quicks-in məişət avadanlığı mağazasına. Burada hər şey var. Ütülər, ət çəkən maşınlar, toz soran, mikser, mikrodalğalı soba. Yəni sən ərə getmək üçün bütün cəhizləri Quicks-dən seçəcəksən. Ev hələ hazırdırsa, nə eləmək istəyirsən? Quicks-in isidici sobaları var da. Birini alacaq, hər şey həll oldu. Yox, mən belə başa düşürəm ki, bir qız bütün cəhizləri Quicks-dən seçsə, onun evdə qalmaq şansı yoxdur. Əlbəttə. Bu arada 29-u toyumuzdur. Kostyumunu da geyin, gəl. Ha, nə? Nə? 29 ay qız, kostyum hazır. Və beləliklə ki, dostlar, gəldik bu dəfə də komediyanamızın sonluğuna. Amma sonda bir təşəkkürlərimiz var. Bizə dəstək olduqları üçün Elmola dərin təşəkkürümüzü bildiririk. Elkas butikə dərin təşəkkürümüzü bildiririk və Arzumun butikinə minnətdarıq. Çünki bizi belə geyimlərlə, ən əsas xanımlarımızı bu geyimlərlə təmin etdikləri üçün. Və səhnə dekorlarına görə qardaşlar Meybelə sonsuz təşəkkürümüz var. Minnətdarıq sizlərə, var olun. Və beləliklə, əziz tamaşaçılar, sağ olun, sağollaşırıq sizlərlə. Gələn komediyaxanada görüşmək ümidi ilə. Salamat qalın.